Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva İsmailabad Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzinin Dost TV filialının açılışında iştirak ediblər. Birinci vitse-prezident Mehriban Əliyevanın təşəbbüsü ilə yaradılan mərkəzin əsas məqsədi şəhid ailələrinin üzvləri, əlilliyi olan şəxslər, valideynini itirmiş uşaqlar, az təminatlı ailələrin övladları arasından istedadlı şəxslərin yaradıcılıq potensialının inkişaf etdirilməsidir. Mərkəzin fəaliyyət istiqamətləri əsasən musiqi, təsviri incəsənət, rəqs Tuluşçuluq, xalçaçılıq, toxuma, floristika, landşaft dizaynı və bağçılıq, bədii oyma, kulinariya, fotoqrafiya və s. Fəaliyyət dövrü ərzində 470 benefisiar mərkəzdə müxtəlif yaradıcılıq istiqamətləri üzrə təlim, sosial pedaqoji və psixoloji xidmətlərdən yararlanıb. Hazırda mərkəzdə 186 nəfərə xidmət göstərilir. Onlardan 131 nəfər əlilliyi olan şəxs, 21 nəfər valideynini itirmiş uşaq, 22 nəfər asəminat dairələrinin üzvləri you <laughs> 12 nəfəri isə şəhid ailəsi üzvüdür. İsmaillıdakı dost evi də Əmin mərkəzinin filialı kimi fəaliyyət göstərəcək. Filialda 10 istiqamət üzrə 6 emalatxana, dulucçuluq, bədii oyma, misgərlik və zərgərlik, dərzilik və kələğayı, xalçaçılıq, toxuma və bədii tikmə, un um məmlumatları emalatxanaları fəaliyyət göstərəcək. Sərgi və satış mərkəzində benefisiyarların hazırladıqları əl işlərinin nümayişi həmçinin satışı həyata keçiriləcək. Hazırda dost evində dost inklüziv inkişaf və Yaradıcılıq mərkəzinin beleksiyaları tərəfindən Tuluş çəkilik, mədə oyma, xalçaçılıq, toxuma və tikmə, dərzilik, təsvirincə sənət, floristika, bağçılıq və landşaft dizaynı istiqamətləri üzrə hazırlanmış əl işlərindən ibarət sərgisi təşkil olunub. Sərgidə 150-yədək əl işi təqdim edilir. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Dost evindəki əmlakxanalarla tanış olublar. Dost evi bölgədə müvafiq peşə hazırlığı kursları üçün təlim bazası rolunu oynamaqla yanaşı, özünü məşğulluq layihələrinin icrasına da dəstək olacaq. Burada 50 nəfərin məşğulluğu təmin ediləcək. Benefisiyarlar, təlimçilər və digər işçilər əlilliyi olan şəxslər və digər həssas qruplar arasından seçiləcək. Filialda 50-80 nəfər benefisiyar üçün 6 ay, 2 il müddətində təlimlər, kurslar təşkil olunacaq və sonda onlara sertifikatlar veriləcək. Əlilliyi olan şəxsləri inklüziv kafe sahəsində işə cəlb edilərək ictimai yaşayış xidmətləri təşkil olunacaq.